Koroğlu demişken, niyə görə bu stansiyanı İçəri Şəhər stansiyası kimi piramida formasında tikmişsiniz? Bu qədər piramidaları nəyin içiniz? Bilirsiniz, bizim əslimiz, kökümüz qədim Misirdən gəlir. Biz bir başa məşhur Fironlar Ramzesin və Tutanxamonun qohumlarıyıq. Ola bilməz. Əlbəttə ki, ola bilməz. Elə giz-giz suallar verirsiniz ki, adam bilmir nə deyirsiniz. Deyiblər, piramida formasında tik, biz də götürüb piramida formasında tikmişik. Sabahları deyəcəklər ki, kvadrat formasında tikin, biz də götürüb onu kvadrat formasında yumru tikəcək. Tağım əlim, digər ölkələrin... Noyabrın 26-sı, 27-si, 28-i, dekabrın 4-ü və 5-i Heydər Əliyev Sarayında Planet Parniz Baku KVN Teatrının Maskalı Yübiley adlı yeni solo konserti. Baş sponsor Volkswagen Azərbaycan. Sponsor Lenovo.